Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Aparcı xoşqədəm Hidayət qızı Uyez şəhzadəsi 3-cü Charles'ın 1-ci həyat yoldaşı Diana'nın fanatı olduğunu etiraf edib. Axşam Nöqtası xəbər verir ki, bu haqda Günaydın Azərbaycan verilişində danışan aparıcı özünün onunla bənzərliyindən danışıb. Mənim ən sevdiyim qadın Diana idi. Əməliyyatlardan əvvəl mən ona bənzədirdilər. Bir ara bütün geyimlərim də oxşayırdı. Amerikadan təsadüfən bir rejissorla görüşmüşdüm. Qalxdı gəldi ki, siz şəhzadəyə oxşayırsınız. Əməliyyatdan sonra burun dəyişdi, belə deyil. O qadın öləndə 40 gün yas saxladım, yemək yemədim. Afrikaya belə ona görə getdim. Onun Afrikaya səfərini, uşaqlarla münasibətini izləyirdim.